Gəncə şəhərinin Kəpəz rayonunda 5 mərtəbəli yaşayış binasının sonuncu mərtəbəsində daş parçası asılı vəziyyətdə qalıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, ərazidən keçən insanların təhlükəsizliyinin təmin olunması məqsədilə Gəncə Regional Mərkəzinin xilas ediciləri çağırış ünvanına cəlb olunub. Xilas edicilər daş parçasını müvafiq qaydada götürərək təhlükəni aradan qaldırıblar.